noyabr bəyanatı imzalandıqdan sonra Qarabağda yaşayan ermənilər Rus sülh məramlılarını arxalanaraq müxtəlif vaxtlarda müxtəlif təxribatlara əl atıblar. Məsələ ilə bağlı Kanal 13-ün efirində yayımlanan açıq söz verilişinin qonağı konfliktoloq, təhlükəsizlik məsələləri üzrə ekspert İlham İsmail öz fikirlərini bölüşərək ermənilərin orada bir aydı özləri üçün istehkamlar qurduqlarını bildirib. Ətraflı müsahibəni izləyək. Mən Tərtərdənəm. Mən tez-tez rayona gedirəm və bilirəm ki, müəyyən informasiyalarım olur. Ağdərə istiqamətində həmin erməni hərbi birləşmələri əlavə istehkamlar qururlar. Əlavə istehkamlar qururlar. Eyni zamanda Əsgəran istiqamətindədir. Həm yəni Ağdam tərəfdən, həm Tərtər istiqamətində bu istehkamları kimə qarşı qururlar? Təbii ki, bizə qarşı qururlar. Bunlar nəyə hazırlaşırlar? Müharibəyə hazırlaşırlar, belə çıxır ki. Bunların bu işini görən kimdir? Yəni görən deyəndə faktiki olaraq müşahidə edən kimdir? Rusiya sülh məramlıları, elə deyilmi? Rusiya sülh məramlıları bu işə gərək imkan verməyəydilər. Amma mənim son aldığım məlumata görə bizim çox kəskin münasibət olubdur, yəni Müdafiə Nazirliyinin kəskin münasibəti olubdur ki, həmin istehkamlar əgər tezliklə belə deyək ki, ləğv olunmasa, tamam antiterror əməliyyatı belə keçirə bilərik və biləsiz həqiqətən. Yəni ki, belə bir məlumat da alındı. Çünki bir aydı ki, onlar o istehkamları qurmaqla məşğuludurlar. Çünki orada o Ağdərə istiqamətində onsuz da onların istehkamlarının zamanında Fransız, İran mühəndisləri xeyli kömək ediblər. Təkcə erməni mütəxəssisləri olmayıbdır orada. Elə labirint istehkamları yaratmışlar ki, biz o su qovuşanı da, talışı da belə deyək ki, asanlıqla almamışıq. Çünki böyük qəhrəmanlıq göstərib alıblar. Elə belə olmayıbdır o məsələlər. Ona görə də mən hiss edirəm ki, ilk növbədə elə o erməni hərbi birləşmələrin birinci oradan çıxarılması məsələsi. Çox təəssüf ki, indiyənə qədər heç bir şey olmayıb. Biz bilirsiniz nədərdir? Nəinki erməni hərbi birləşmələrinin çıxarılması, nəinki bizim qaçqınların gələcəkdə yerləşdirilməsi, söhbətinə edilməsi. Biz heç Dağlıq Qarabağ daxili yollarının açılmasını belə məsələsini açıq şəkildə qoya bilməmişik.